Andola Sattar Fana, biz gelir of Tehran'a. Andola Sattar Fana, biz gelir. İranda aksiyalar davam edir. Küçük yürüyüşler şeklinde başlayan nümayişler daha sonra şehrin belediyesinin önünde devam edip. Şehirde baş tutan aksiyalar zamanı müxtəlif maraqlı şuarlar səslendirilib. Belə ki, narazı təqaüdçülər "And olsun Səttar xanına, biz gəlirik Tehrana, daş başına rəisi" kimi şuarlar səslendirerek hakimiyyəti itirazlarını bildiriblər. Səttar xana, biz gəlirik Tehrana, And olsun Səttar xana, biz gəlirik Tehrana.